Olub ayrılmış, uşaq olan kişinin ailə qurarsan? Xeyr. Səbəb? Artıq problem istəmirəm. Yəni düşünürəm ki, çox problemlər yaranar. Məsəl üçün biri barmağı qatdaladı. Uşaqların problemi, uşaqlar məni sevməyə bilər. Adi sadə bir şeylər üstündə söz-söhbət yarana bilər. Bunlar hər iki tərəf arasında böyük narahatçılıq doğura bilər. Ona görə Ən yaxşısı? mən tərcih edirəm. Ən yaxşısı subay insanlar evlənmək deyə düşünürəm və ya uşağı olmayan. Belə düşündüm, mənim öz fikrimdir. Çox gözəl və ətraflı danışdığınıza görə sizə təşəkkürlər edirəm. Buyurun, siz sağ olun. Sağ ol. Sevdikten sonra her şey olur. Övladı olsa, bəs onun övladını yetişdirmək, boya başa çatdırmaq, nə bilim, məktəb problemləri, o birisi, bu birisi. Eğer onu sevirsense o da senin evladındır sayılır. Ne farkı var ki? Evet, bu kadar insanlar gedib uşaq evlərindən uşaq götürür, saxlayır, ne olur ki? Elə bir insanı sevmərəm deyə düşünürəm. Yəni problem övladında deyil. Yəni bir insan ki daha öncə evlənib, ailə həyatında uğurlu alınmayıb, nə bilim düzgün insan seçə bilməyib, ailəsini qoruya bilməyib, o insana ikinci dəfə mən niyə şans verim ki? Bəs əksini təsəvvürləsək? Mən evlənib boşanmış olsam yox. Yox. Təsəvvür et ki, çox yaxşı bir insandır, sadəcə belə gətir. Belə olur da. Sadəcə sırf uşaqdır da problem. Sadəcə yanında övladı var, bir də evlənib boşanıb da yəni. Yox, evlənib boşanması mənim üçün problem deyil. Övladın olması da problem deyil, amma yenə də istəmərəm. Çünki övladı var, həmişə digər qadınla münasibəti davam edəcək uşağa görə. Övladı olan xanımla ailə qurarsız, sevsəz. Xeyr. Səbəb? Bilmirəm, bizim mentalitetdə çox da uyğun olan bir şey deyil. Yəni ona görə mən istəmirəm. Başqasını deyə bilmərəm, amma mən onu istəmirəm.